Fransa prezidenti Emmanuel Macron oktyobrun 24-də Qüdsə səfər edib. O Qüdsdə İsrailin baş naziri ilə görüşüb. Görüşdən sonra iki lider mətbuat konfransında çıxış ediblər. Baş nazir Benjamin Netanyahu çıxışı zamanı bildirib ki, Qəzza əhalisinin yaxşı yaşaması üçün tək bir şərt var. O da həmasının yox olmasıdır. When this is over, mülki əhalinin ölümünün bütün məsuliyyəti Həmasın üzərindədir. Biz bu müharibəni sürətli şəkildə bitirmək üçün əlimizdən gələni eləyirik, lakin bu uzun müddət davam edən bir müharibət ola bilər. Ancaq əminliklə deyə bilərəm ki, bu müharibə bitdiyi zaman Qəzzah xalqı Həmasın zülmündən qurtulacaq. İsrail xalqı cəmiyyətlərini yenidən quracaqlar. Müharibə bitdiyi zaman bütün bu yaxşı şeylərin baş verməsi üçün bircə şərt var. Həmas yox olmalıdır. Binyamin Netanyahu çıxışı zamanı Hizbullah qruplaşmasına da xəbərdarlıq idi. O bildirib ki, əgər Hizbullah mübarizəyə ciddi şəkildə müdaxilə edərsə, onlara qarşı tətbiq edilməmiş dərəcədə sərt olacaq. Fransa prezidenti Emmanuel Macron səfər çıxışı zamanı İraq və Suriyada İŞİD və Əl-Qaida qarşı aparılan mübarizənin həmmsə qarşı aparılmasının vacibliyindən danışdı. O bildirib ki, hərbi amansız, amansız, lakin qaydalar çərçivəsində olmalıdır. Unutmamalıyıq ki, biz terroristlərə qarşı savaşan demokratlarıq. Humanitar yardıma icazə verilməlidir. İsrail bu müharibədə haqlıdır. Nöqtə. Həmasın niyyəti İsrail dövlətini yox etmək idi. Bu həm də İŞİD, Əl-Qəida çərçivəsində keçərlidir. Bizim də prioritet məsələmiz sizinlə birlikdə bu terror qruplarını məğlub etmək idi. Oktyabrın 7-sində dünyanın bir çox ölkələrində terrorçu təşkilatlar sayılan Həmas və İslamcı Cihad qruplaşmaları İsrailin cənubuna baskın ediblər. Həmasın nəzarəti altında olan Qəzzadakı Qondarma Daxiliişlər Nazirliyi bildirib ki, İsrailin endirdiyi hava zərbələri nəticəsində çox sayda dinc sakin həlak olub. İsrail ordusunun rəsmi nümayəndəsi Jonathan Conrickus ABŞ-ın ABC telekanalına müsahibəsində Həmasın mülklərin arxasında gizləndiyini vurğulayaraq deyib ki, bu müharibənin məqsədi əsas məsələ ləğv etməkdir ki, o 7 oktyabr baskınını təkrarlaya bilməsin. İsrail prezidenti Əbdülfətta Əssisi deyib ki, Fələstinlilərin öz torpaqlarında möhkəm və hazır dayanması vacibdir. Yordaniya kralı Abdullahsa Fələstinlilərin bütün Fələstin ərazilərindən zorla çıxarılması cəhdlərinə yahud onların daxili köçünü törətməyə qarşı xəbərdarlıq edib. İsrail Fələstinlilərin zorla çıxarılması iddialarını raddedir və yaradılmasından bəri 5 ərəb dövlətinin hücumuna məruz qaldığını vurğulayır.